Qonağımız Medinent Hospitalın həkim pediatri Musayeva Arzu. Mövzumuz uşaqlarda qan azlığının səbəbləri. Orqanizmdə hemoqlobin səviyyəsinin yaşa və cinsiyyətə görə normadan azlığı fölturşusunun azlığını göstərmək olar. Anemiyalar üçün deməli, olan ümumi əlamətlər vardır ki, bunlar deməli, aşağıdakilərdən ibarətdir. Yorğunluq, iştahsızlıq, boyda geri qalma, tez-tez yorulma, tez-tez xəstələnmə, xüsusi bir qidalara, qeyri-qidalara qarşı bir istək və iştah yaranır bu uşaqlarda. Bundan başqa, sadaladığımız əlamətlərdən başqa hər bir növ üçün ayrılıqda özlərinə xas olan spesifik əlamətlər vardır. Başlayaraq dəmir deficitli anemiyalardan, bunların səbəblərdən biri aldığımız qidanın tərkibində dəmirin miqdarının az olması, yəni az qəbul olunması, bağırsaqlardan sorulma prosesinin pozulmasını göstərmək olar və digər xəstəliklər göstərmək olar. Uşaqlar arasında yayılmış dəmir deficitli anemiyaların əlamətlərini sadaladıqda, deməli, bunlar arasında tez yorulma, baş ağrısı, təbaşir, kirəz kimi, kağız kimi qeyri-qidalara qarşı xüsusi istək və iştahın olmasıdır və yorğunluq dediyimiz hal baş ağrılarıdır. Bunlar deməli daha çox əlamətlərdir. Sonra barmaq dırnağının deməli uzun geriyə qatlanmasıdır göstərmək olar. Həmçinin çəkidən geri qalma, tez yorulma kimi əlamətləri göstərmək olar. Normalda 4 ayından sonra qida rasionuna 2 mg deməli dəmir əlavə olunmalıdır. Almalıyıq və dəmirlə zəngin qidalarla qidalanmalıyıq ki, bu anemiyanın məsələn qarşı orqanizmindən sorulmasını yaxşılaşdırmaq üçün vitamin C qəbul olunmalıdır. Bundakı məsələn adi normal qidada qəbul etdiyimiz portağal suyundan əldə edə bilərik. Əgər dəmir deficitli anemiyaları müalicəsi edildikdə ən azı 2-3 ay bir müalicə sürəsi vardır ki, bu 2-3 ay müddətində biz müalicə aparırıq, sonra isə qanda dəmirin miqdarını yoxlayırıq. Normalda 2-3 aya qədər bərpa olur. Amma sümük iliyində baş verən proseslə əlaqədar olarsa, yəni bu tipli anemiyalarda, bunda isə proses daha uzun çəkir və daha uzun vaxt tələb edir ki, müalicə davam edilsin və yaxşı nəticə əldə olunsun. Bundan başqa dediyimiz kimi fölturşusu anemiyaları vardır ki, fölturşusu anemiyalarında ən çox səbəblərindən biri keçi südü ilə qidalanmaq, bağırsaq xəstəlikləri, xərçəng, epilepsiya əleyhinə dərmanları uzun müddət qəbul olunmasından ibarətdir ki, burada deməli əsas əlamətlər ishalın olması, dildə şişkinlik, qızarlığın olması və depressiyanın olmasını göstərmək olar. Və ən önəmlisi analara burdan yəni demək istəyir ki, keçi südü ilə qidalanmaq, xüsusilə yəni burada qeyd etmək lazımdır ki, fölturşusu anemiyasını gətirib çıxarır uzun müddət qidalanmaq. B12 vitamin əksikliyinə əlaqədar olaraq yanan anemiyalar vardır ki, burada deməli uşaqlarda əl və ayaq barmaqlarında deməli bir sancma hissi olur, sərtlik olur, yerimədə problem olur. Ümumiyyətlə dediyimiz kimi anemiyaların uşaqlarda yəni yarada biləcək problemləri bir daha vurğulamaq istəyirəm ki, burada fiziki şafın geri qalması, fiziki aktivliyin aşağı olması, orqanizm müqavimətinin aşağı düşməsi, tez-tez xəstələnmə, yeniyetmə dövrlərində baş ağrıları, əmək qabiliyyətinin azalması kimi hallar deməli çox alır. Və analara da buradan demək istəyirik ki, yəni anemiyaların qarşısını almaq üçün uşaqlara əlavə qidaların gec başlanmaması tövsiyə olunur və ana südü əvəzinə inək südü yəni verməsinlər, 6 ayına qədər ana südü ilə tam qidalansınlar.